Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Zabrat qəsəbəsindəyik. Zabrat qəsəbəsində Kupçalı, şəxsi tikili, yaşayışlı həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. Evimizin yerləşmə yeri Zabratda, Qayının arxa tərəfində 21 saylı poliklinikaya gedən yolda 21 nömrəli poliklinikaya çatmırıq. 118 nömrəli marşrut yoluna yaxın məsafədə yerləşir. Ümumilikdə 2 sot yarım torpaq sahəsindədir. Ev də yerdən kürsüdə tikilib. Videomuzun sonunda evin həyəti ilə də sizi tanış eləyəcəm. Qazı suyu işığı daimi fasiləsizdir. Sayğaclarının hamısı var. Mərkəzi kanalizasiya sistemi var. Evdə kombi xətti çəkilib. Evimiz qoşa daşla tikilmiş evdir. Hər bir tərəfdə yaşayış olan yerdir. Bura uşaq yataq otağıdır. Evin hamam sanitar qovşağı ayrı-ayrılıqdadır. Evin həyətində yerləşir. Burada mətbəx hissəsidir. Mətbəx mebelinə qədər hamısı var. Gəlin gedək evin həyəti ilə də sizi tanış edeyim. Bununla da videomuzu tamamlayaq. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evlə bağlı da nə suallarınız olsa, buyurub zəng edərək məlumat ala bilərsiniz. Zabrat qəsəbəsində Kupçalı yaşayışlı ev axtaran müştərilərimiz buyurub yaxınlaşa bilər. Evimizin qiyməti 84 min manat deyilir. Real alıcılar olsa evin qiymətində endirim olunacaq. Ev sahibi tərəfindən. Bu qədər izlədiyiniz üçün təşəkkür edirəm. Bu da həyət yanı sahəsi. Həyətinə də maşın tam rahatlıqla daxil ola bilər.